Ötən gün ərzində Ukrayna ordusu Baxmut istiqamətində irəliyib. Bu barədə Ukrayna Silahlı Qüvvələrinin Şərq qrupundan bildirilib. Bu arada Prezident Volodimir Zelenski NATO ölkələrinin dəstəyini almaq üçün Alyansa üzv ölkələrə səfər edib. Bulqaristan və Çexiya ziyarətindən sonra Zelenski Slovakiyaya yollanıb. Ukrayna liderinin həmçinin Türkiyəyə də səfəri planlaşdırılıb. Ukrayna ordusu Baxmut istiqamətində irəliyib. Bu barədə silahlı qüvvələrinin şərq qrupunun sözcüsü Sergey Çirivatı bildirib. O, həmçinin Rusiya qüvvələrinin bu istiqamətdə güclü müqavimət göstərdiyini də vurğulayıb. Bu arada Rusiya qüvvələrinin Lvov şəhərinə raket hücumu nəticəsində ölənlərin sayı 10 nəfərə çatıb. 42 nəfər yaralanıb. Onlardan 16-sı xəstəxanaya yerləşdirilib. Ukrayna Prezidenti Volodimir Zelenski isə Vilnius sammit ərəfəsində NATO ölkələrinin dəstəyini almaq üçün Alyansa üzv ölkələrə səfər edib. Bulqaristana səfərin ardından Ukrayna lideri Çexiyaya yollanıb. Səfər çərçivəsində Zelenski Çexiyalı həmkarı Petr Pavel ilə yanaşı, baş nazir Petr Fiala ilə də görüşüb. Keçirilən brifinqdə Volodimir Zelenski bütün Ukraynalılar üçün qələbənin və müharibənin sonunun hansı şərtlərdən asılı olacağını açıqlayıb. Nə qələbə, nə müharibənin sonu. Evini itirənlər də var, yaxınlarını itirənlər də. Və mən çox istəyirəm ki, bu qələbə təkcə bir kateqoriyadan olan insanların yox, hər kəsin olsun. Və buna görə də Ukraynanın ərazi bütövlüyü və suverenliyinin bərpası çox vacibdir. Əsirlərin qayıtması məqamı, oğurlanmış uşaqların geri qayıtması, qatillərin cinayətlərinin cəzasının olması çox vacibdir. Düşünürəm ki, hamımızı birləşdirən əsas məqamlar bunlardır. Çexiyanın baş naziri isə ölkəsinin Ukraynaya hərbi yardımını artıracağını və əlavə silah göndərəcəyini təsdiqləyib. Bugün mən təsdiqlədim ki, Çexiya qarşıdakı aylarda Ukraynaya daha çox hücum helikopteri və yüz minlərlə ağır hərbi sursat təhvil verəcək. Həmçinin pilotların hazırlanmasında, o cümlədən F-16 təyyarələri üçün təlimlərdə də kömək edəcəyik. Biz Ukrayna üçün uçuş simulyatorları tədarük edəcəyik ki, təlimlər təkcə qərbdə deyil, Ukraynada da keçirilə bilsin. Bu arada Ukrayna prezidentinin Türkiyədə rəsmi səfəri planlaşdırılıb. Öz növbəsində Kremlin mətbuat katibi Dmitri Peskov, Rusiya prezidenti Vladimir Putin ilə Türkiyəli həmkarı Recep Tayyip Erdoğan arasında görüş ehtimalını şərh edərkən qeyd edib ki, yaxın perspektivdə təmaslar istisna edilmir. O həmçin əlavə edib ki, Rusiya hakimiyyəti Ukrayna və Türkiyə liderlər arasında danışıqların nəticələrini diqqətli izləyəcək.